Salam, hər vaxtınız xeyir olsun. Dəyərli izləyicilərim, hər birinizi salamlayıram. Təqdimatdan öncə onu deyim ki, ev arasında olan, mülk arasında olan bütün bacı qardaşlarımıza Allahdan istəyir inşallah qismət eləsin. Bugünkü çəkilişimiz, təqdimatımız çox super yerdən. Bir də ərazi zəmin olmuş göstərən izləyicilərimiz görsün. Bu zonadan, Albalıdan, Pajanın arxası. Düz yol kənarı, 60 metr yol. Həm obyekt eləyə bilərsiniz, həm evdə tikə bilərsiniz. 25 sot torpaq sahəsi çıxıb satışa. Padabyek yerdir. Yer ideal yeri. Bütün kommunalları da var dəyərli izləyicilər. İstəyən olsa yanı içində var belə bir evimiz də var. Yəni bunu köməkçi sahə kimi saxlaya da bilərlər. Gələcəkdə kimisinsə burada villa zat tikəndə və sökə də bilərlər. Gələn qiymətimizə. Qiymətimiz nədir dəyərli izləyicilər? Elə bir şirin qiymət gəlir ki, burada həqiqətən 17-18 min manatdır. Qiymətimiz 16 min manat. İnşallah real alıcı olsun. Real alıcıya endirim də var. Sonda da nömrəmizi qeyd edək. 055 284 66 61. Ətrafı da göstər. Deməli, dəyərli izləyicilərim, gəlin bir daha sizlərə göstərim buranı. Yer çox ideal yerdir həqiqətən. Bütün kanalları qaydasında, qazı, suyu, işığı, optik interneti və etdi belə gözəl ağacları, zeytun ağacları, meyvə ağacları, maşallah olsun. Bu zeytun ağaclarının hələ bir insan ömrü var. Və bu gördüyünüz 60 metrə düz yol boyu. 60 metrə. İstərsiniz obyekt eləyin, istərsiniz nəsə villa tikin, ev tikin. Sotu 16 min manat. İnşallah real alıcı gəlsin. Yerindəcə halallaşsın. Müşteri abi tərəfindən dedi ki, yəni gözəldir endirim edəcəm. Bir daha da nömrəmizi qeyd edək, təkrarlayaq. 055 284 66 60. Nə alıb nə satmaq istəsəz bu nömrələrlə əlaqə saxlayın.